kəlma sevirəm de. Könlüm gəlin eylər, dilim nağmələr söylər, tək mənə bir də kəlma sevirəm de. Könlüm gəlin eylər, dilim nağmələr söylər, tək mənə bir də kəlma sevirəm de. Könlüm gəlin eylər, dilim nağmələr söylər, tək mənə bir də kəlma sevirəm de. Əli bala, Allah səni qorusun. Sən maşallah krasavçik, o qədər gözəl oğlansan, o qədər yaraşıqlı oğlansan ki, kişi gözəl olmaz, yaraşıqlı oğlansan ki, və səhnədə o qədər sərbəstsən ki, o bəzi 70-80 yaşında, 60 yaşında baba, nənə, nə bilim, o cavan 40 yaşında olan müğənilər baxsın səndən səhnə performansı necədir, necə, o qədər, səni elə bil, anan bu səhnə üçün türklər deyənə doğurub, maşallah, uğurlar sənə, sükanı belə saxla. Və ziyada gördünüz da, maşallah, gözəl etdi, buyur, get atanın yanına. İndi mən, bizim doktorumuz, de görüm doktorumuz, bax birdən mənim özüm.